Salam əziz Zəfər TV izləyiciləri, şəhid ailələri, veteranlarımız, qazilərimiz və Azərbaycanın vətənpərvər vətəndaşları. Məlumunuz bir ay öncə mən özümü təqdim edim. Azərbaycan Respublikası Şəhid Ailələri Ərəl və Müharibə Veteranlarının Müdafiəsi İctimai Birliyinin Mətbuat Xidmətinin rəhbəri, eyni zamanda Səbai Şöbəsinin sədri və Zəfər TV VN Online TV kanalının baş redaktor təsisçisi Məhərrəm Əliyev insult xəstəliyi keçirmişdi. Dəfələrlə döyüşlərdə olduğum üçün, müharibələrdən olduğum, aldığım xəsarətlərdən nəhayət bu bəd xəstəlik məni də tutdu, insult xəstəliyi keçirdim və bir tərəfim friz olmuşdu. Ona görə də sizlərə məlumat vermək istəyirəm ki, artıq bir aydan çoxdur, bir ay 10 gün olar ki, Zəfər TV-nin efirini dayandırmışdım. Çünki Zəfər TV-nin efirinə nəsə vermək üçün onun bütün kodları məndədir. Mütləq mən ondan istifadə edə bilirəm. Çünki özünüz bildiyiniz kimi efirə hər şeyi vermək olmur. Amma buna baxmayaraq, sağ olsun Zəfər TV komandası. Zəfər TV komandası hər gün iş fəaliyyətini davam elətdirib və bir çox çəkilişlərimiz var. Şəhidlərimizin anım günləri var. Bu yaxınlarda 27 sentyabr anım günü ilə bağlı bir çox çəkilişlərimiz var. Mən onların əziyyətlərini qiymətləndirirəm və artıq bu gün oktyabr ayının 1-dən 2023-cü ildən efirimizi açıq elan eləmişəm və tam fəaliyyətə başlayıram. İnşallah ki, nə qədər çəkilişlərimiz olub, şəhidlərimiz haqqında, onların anım günlərində, onların mövludlarında çəkilmiş çəkilişləri efirə hazırlayıb, yavaş-yavaş verəcəyəm, sizin təqdimatınızda çatdıracağım, əzizləyəcəyiniz. Onu da bildirim ki, Xətər rayon icra hakimiyyətindən bir neçə tədbirə çağırdılar. Düzdür, mən gedənmədim, amma yenə də Zəfər TV-nin əməkdaşları, əsasən başda olmaqla Ruslan müəllim Kamalov, mətbuat katibi, Hüseyin Cavid, Səbinə xanım, kameramanımız, Hüseyin Cavid də bildiyiniz kimi Qarabağ qazisidir, həm bir, həm vətən müharibəsinin qazisidir. Hətta axırıncı verilişi vermişəm, Şuşaya da dəvət almışdı. Şuşada, o Şuşa türməsində olan ürək ağrıdıcı görüntülərimizi də təqdim etmişdi. Hansı ki, Şuşa türməsində bizim İgid oğullarımızı, əsrlərimizi erməni vandalizmi, vəhşicəsinə öldürüb və orada da basdırmışdılar. Onlardan bəzi kadrlar göndərmişdim. Sonra mən xəstəlik keçdiyimə görə filmin davamı qalırdı. İnşallah ki, o da bizdə arxivdə var, onu da sizin təqdimatınıza çatdıracağım. Və buradan bütün Zəfər TV kollektivinə təşəkkürümü bildirirəm. Zəfər TV-nin böyük kollektivi var və çox vətənpərvər kollektivi var. Daim şəhid ailələrinin yanındadır. Əlillərimizin, müharibə qazilərimizin, veteranlarımızın yanındadır və məni də tək qoymadılar. Bizim bu işimizi davam elətdirdilər. Mən onlara da söz vermişdim ki, inşallah ayağa qalxan kimi sizin əziyyətlərin hamısını film, qısa filmlər olaraq hazırlayıb tamaşaçılarımızın, hörmətli tamaşaçılarımızın təqdimatına verəcəm. Bir daha Allahdan şəhidlərimizə
uza məqam arzuluyuram ki, necə deyirik, şəhidlərimiz ölmür. Salam olsun şəhidlərimizə. Və bu antiterror əməliyyatı ilə bağlı Möhtərəm Ali Başkomandanımıza biz qazilər adından, biz vətəndaşlar adından təşəkkürümüzü bildiririk. Dəmir yumruğu daim yüksəkdə olsun. Biz də dəmir yumruğumuzu qataq, vətənimizi tam azad eləyək. Zəngəzur yolumuzda açılsın, tam azadlığımız bərpa olsun, torpaqlarımızın azadlığı bərpa olsun. Bir daha hər birinizi salamlayıram, uğurlar arzuluyuram. Bizim tamaşaçılarımız da var ki, hansı ki, gözəl yazılar yazırlar, bizim haqqımızda yüksək fikirdədirlər. Daim vətənin azadlığı uğrunda şəhid olmuş övladlarımızın, qardaşlarımızın, bacılarımızın, valideynlərinin, övladlarının yanındadırlar. Daim qazilərimizin yanındadır. Yəni bizim tamaşaçılarımız da bizim özümüz kimi daim bu təbəqədən olan insanların qaydına qalır və onların haqqında hər bir verilişi izləyirlər və rəylər yazırlar. Sizlərə təşəkkür edirəm. Sizlər və tamaşaçıların bu verilişlərə baxıb rəy bildirməyi, fikir bildirməyi bizim üçün önəmlidir. Çünki hər biriniz bilirik ki, vətən eşqi ilə yanırsınız, əsr azərbaycanlısınız. Bir daha sizə xoş günlər arzulayıram. Müharibə olmasın, balalarımız firavan olsun. Hətta onu sizə çatdırım ki, 30-a yaxın məktəbdən dalbadal, yəni bizə müraciətlər oldu onların anım günləri ilə bağlı. Həm məktəblərdə olan şəhidlərimizin haqqında kitablar təqdimatı oldu. Onların da bir neçəsini dəvət almışıq, çəkmişik. Onları da yavaş-yavaş sizin üçün işıqlandıracaq. Bir dəfa xoş izləmələr, sülh və firavan Azərbaycanda sağ-salamat yaşamaq ümidi ilə sizləri salamlayıram və can sağlığı arzulayıram. Hörmətlə, Məhərrəm Əliyev. Təşəkkür edirəm. Diqqətinizə görə. Bu hər birinizi salamlayıram. Artıq mən xəstəxanadan çıxmışam. Hər şey öz qaydasındadır. Allah sizin dualarınızı əsirgəməsin. Hər şey qaydasındadır. Hər birinizi salamlayıram. Heç birinizə dərd, qəm, xəstəlik arzulamıram. Bax, belə görsək nəvəmlə bir yerdə artıq evdəyəm də. İnşallah görüşənədir. Öpürəm, bağırma basıram, hər birinizi. Siz mənim ən güvənliyim, dostlarım və qardaş bacılarımsınız. Çox sağ olun, minnətdaram dualarınıza görə. Sağ salamatçılıq və inşallah. Hoş gördük hamınıza, gözəl ailəmiz. Allahın böyük köməkliyi ilə artıq mən xəstəxanadan çıxdım. Evimizdə nəvələrimlə birlikdəyəm. Bax, bu mənim çıxırı gözəl göyəsəsli inəbim. Bax, bu da mənim gözəl göyəsə İgid balam, Əbül Fəzim. Hamınızı salamlayıram. Allah heç kimə dərd, bala, xəstəlik göstərməsin.
Amin inşallah. Thank you.